ve değerli izleyicilerim, bugün size Məştavalar Kervan Restoranının yaxınlığında ümumi 2 sot torpağın içinde yerleşen 3 otaqlı özünə tikilmiş bu mənzili size təqdim edirəm. Əzlərim, dəhlizin yeri 2,5-dan çoxdur. Sırf özünə tikilmiş evdir. İndi Allah hər kəsin işinə köməkli olsun, Allah hər kəsin şəfaət versin. İndi ehtiyac var, yəni maddi ehtiyac var deyə ona görə satılır. Yoxsa ya da satmağa tikməyib ki. Yaradan da işleyip, yarı buradan görsünüz, ne iş görüb, yaxşı iş görüb. Bəzilərim deyib, boşadaşlar inşa olunub. Yerdən kürsülü evdir. Ümumi 2 sot torpağın içində yerləşir. 3 otaq, otaqlar görsünüz, geniş-geniş otaqlardır. Qiymət də həqiqətən, valla çox gözəl qiymətə verir, 38.500 manata. Yəni, əzizlərim fikirləşmir ki, bugün gəldi 35-ə alasınız. Yəni, çox düşməyəcək. Yenə məndən elə düşdüyün düşüb. Hər kim alsa, Allah xeyir versin, əzizlərim. Bak bu da əzizlər, bu hündür həyətidir. Görsünüz, zarbozot keçək hündür tikilib. Özü burada abandıq işləri girdi. Yəni bu dəqiqə gəlir görəsiz. İyili iş üçün su çəkilir ayrı. Allah bilirlər olsun. Çox qəşəng idi. Hər kim asa Allah xeyir versin.